Çektiği görüntülerden özlerini ifşa eden şəxslər də saxlanılıb və onlar Sumqayıtda tutulublar. Sumqayıtda avtoxulqanlıq edən iki nəfər saxlanılıb. Onlardan biri 17 yaşlı şəhər sakinidir. Araşdırmalar zamanı məlum olub ki, söz gedən şəxs atasına məxsus yük avtomobili ilə müxtəlif saatlarda nəqliyyatın intensiv hərəkət etdiyi küçə və prospektlərdə avtoxulqanlıq edib və bu əməlini mobil telefonla çəkərək sosial şəbəkələrə yerləşdirib. Saxlanılan şəxsin yaşı az olduğu üçün ona inzibati qaydada həbs tətbiq edilməyib. Əvəzində 1000 manat məbləğində cərimə edilib. Saxlanılan digər şəxs isə idarə etdiyi Vaz 2106 markalı avtomobillə toy karvanında avtoxuliqanlıq edib. O da törətdiyi əməli video görüntü formasında sosial şəbəkələrdə yayıb. Elə bu görüntülər kifayət edib ki, polis onu məsuliyyətə cəlb etsin. Özümə məxsus Vaz 2106 markalı maşından 10L371 nömrəli maşından Sumqayıt ərazisində avtoxuliqanlıq əməlləri etmişəm və etdiyim əməldən peşmanam. Və söz verirəm ki, belə bir şey yenə olmayacaq. Məhkəmənin qərarı ilə Məhəmməd Fərzəliyev 1 il müddətində sürücülük hüququndan məhrum edilib, 15 sutka həbs cəzası alıb. Gündüz Vaqifoğlu, ARB Xəbər.